Ölkəmizdə polietilen torbaların satışı qadağan edilib. Söhbət o qalınlığı müəyyən edilən normalara cavab verməyən polietilen torbalardan gedir. Məqsəd bir dəfəlik istifadə edilən plastik məhsulların ətraf mühitə, xüsusilə də insan sağlamlığına mənfi təsirini məhdudlaşdırmaqdır. Amma buna baxmayaraq mağazalarda, bazarlarda, hətta iri marketlərdə belə polietilen torbalara və bir dəfəlik istifadə üçün nəzərdə tutulan plastik qablara rast gəlinir. Bəs qaydalara niyə riayət olunmur? Əməkdaşlarımız mövzunu ətraflı araşdırıb baxaq. Azərbaycanda 2021-ci il iyul ayının 1-dən bu cür polietilen torbaların və bir dəfəlik istifadə üçün nəzərdə tutulan plastik məhsulların satışı və istifadəsi qadağandır. Lakin hələ də bəzi mağaza və marketlərdə bu cür bir dəfəlik qabların satışını asanlıqla həyata keçirirlər. Qadağan da plastik məhsulların satışı, lakin siz hələ də onun satışını həyata keçirirsiniz. Yəni nəyə əsasən? Oy müdürlərlə danışasın, bir dəfə xahiş edirəm. Hər yerdə var o. Sən mənə müsahibə yoxsun. Qadağan edilməsinə baxmayaraq, bütün ticarət və ictimai iaşə obyektlərində istehlakçılara polietilen torbalar və plastik qablar satılır. Qalınlığı az olan plastik torbalar çürüməyə qarşı davamlı olduğu üçün təbiəti çirkləndirən ən təhlükəli maddə hesab olunur. Sübut olunub ki, insan orqanizminə zərərli maddələrin 80% məhz plastik tullantılar vasitəsilə daxil olur. Amma insanlar hələ də polietilen torbalardan imtina etmək istəmir. Ekspertlər bu cür məhsulların qarşısını almaq üçün xarici təcrübələrə əsaslanmağı və cərimələrlə yanaşı maarifləndirici tədbirlərin artırılmasını məqsədə uyğun hesab edir. Keçmək lazımdır kağız məhsullarına. Onları istehsal eləmək lazımdır. Mümkündür özü də. Kağızların ikinci istehsalı var. Məktəblərdə nə qədər kağız istehsal olunur? Onlardan istehsal eləyib kağız sisteminə keçmək lazımdır. İnsan orqanizmi üçün çox zərərlidir. Onların insan orqanizmində müxtəlif xəstəliklər yaradırlar. Məsələ ilə bağlı Anti-İnhisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidmətinə müraciət etdik. Qurumun sektor müdürü mövzunun diqqətdə olduğunu və bununla bağlı bir sıra tədbirlər həyata keçirildiyini bildirdi. Qalınlığı 15 mikrona qədər olan polietilen torbaların, habelə bir dəfəlik istifadə üçün nəzərdə tutulan plastik qarışdırıcı çubuq, çəngəl, qaşıq, bıçaq, boşqa və stəkanların istehsalı, idxalı, həmçinin ticarət, ictimai yaşayış və digər xidmət obyektlərində istehlakçıya satılması və verilməsinə görə vəzifəli şəxslər 1000 manatdan 1500 manata qədər, hüquq şəxsləri üçün isə 3000 manatdan 4000 manat məbləğdə cərimə nəzərdə tutulmuşdur. Anti-İnhisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidmətinin dəfələrlə xəbərdarlıq etməsinə baxmayaraq, bu sahədə hər hansı ciddi irəliləyişə nail olunmayıb. Hər halda verilən qərar vacibdir, lakin qərardan əlavə buna riayət edilməsinə də diqqət edilməlidir. Dünya təcrübəsi göstərir ki, qadağalar problemin həlli üçün əsas yol deyil. BMT-nin bununla bağlı hesabatında qeyd olunub ki, təşviq etmə qadağalardan daha yaxşı işləyir. Aytac Babayeva, Şəhriyar Əhmədli, Şəlalə Qaşirinova, ATV Xəbər.